Azercell'in təqdimatında Tektorium surubikasını izləyirsiniz. Azercell, rəqəmsal dünyanı yarad. Yaddaş qurğularını format edən zaman qarşımıza çıxan NTFS və FAT32-nin fərqi nədir? NTFS, New Technology File System, bizim dilimizə yeni texnoloji fayl sistemi formasında tərcümə olunur. Bu forma kompüterin yeni əməliyyat sistemi ilə formatlanması zamanı istifadə edilir. FAT32-dən fərqli olaraq, bu fayl sistemi mövcud faylları daha yaxşı sıxışdıra bilir və daha etibarlıdır. Eyni zamanda NTFS FAT32-yə görə daha yeni texnologiya sayılır. NTFS Microsoft tərəfindən Windows XP-də geniş istifadəyə buraxılıb. NTFS-in köhnə forması FAT32-dən fərqli olaraq, bu forma yaddaşda yaranan problemləri özə həll edir. FAT32 isə Windows 98-də ilk dəfə istifadəyə verilib. Eyni zamanda bu forma maksimum 4 GB-a qədər ölçülü faylları dəstəkləyir. Əlavə olaraq NTFS elektrik kəsintisi və ani qapanmalar zamanı FAT32-yə görə daha təhlükəsizdir. Bu səbəbdən yeni nəsil və böyük həcmli yaddaş qurğuları üçün NTFS daha uyğun formadır. Nisbətən kiçik həcmli flash disklər üçün FAT32 fayl sistemindən istifadə edə bilərsiniz. Daha çox texnoloji terminlərin izahını və mənalarını öyrənmək üçün YouTube kanalımıza abunə olun və Instagramda da bizi izləməyi unutmayın.